Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel murselin nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in ve ba'd. Və davam edirik biz risaləni oxumaqla. Və şeyx buyurur ki, hafizahullah, əhval-i sələf fir Ramadan. Sələflərin Ramazanda olan halı. Və buyurur ki, Ta'alu bina nesta'ridu ba'dan min əhval-i sələf rahimahumullahu ta'ala fil ibadeti ve zalika li ecli en ta'lu himama ve tartafi'u ve teteşebbehe bihaula'l kiram. Deyir, gəlin bəzi sələflərin, Allah onlara rəhmət etsin, bəzi halların ərz eləyək. Onların ibadətlərini ərz eləyək. Niyə görə? Yəni, hətta onlara ibadətlərini eşitdikdə, gördükdə, onların ibadəti olan sələflərin Ramazan olan halını gördükdə bizim də himməmiz artsın və onlara, o kəramət əhli olanlara, xeyr əhli olanlara oxşayaq deyə. Və təşəbbül bil kiram in ləm təkun misləhum innə təşəbbül bil kiram fələhun. Həqiqətən kəramət əhli, xeyr əhli olanlara oxşamaq lazımdır. Onlardan olmasız belə, çünki onlara oxşamaq özü bir nədir? Nicatdır. Fəhum xeyratul qurun və xeyratul usur və xeyratun nas kəmə qalə sallallahu aleyhi və səlləm. Onlar ən xeyirli devirdir, ən xeyirli əsrdir və ən xeyirli insanlardır. Yəni sələflər, sələf-i salih. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlar barəsində buyurmuşdur. Xayrun nasi qarni, thumməl-ləzinə yəlunəhum, thumməl-ləzinə yəlunəhum. Ən xeyirli devir mənim devrimdir və sonra gələnlər və ondan sonra gələnlər. Əvvələn əzkuru haləhum, yəni bu xeyirli dövrlər barəsində, bunların xeyirli olması barəsində Peyğəmbər s.ə.v bizlərə xəbər vermişdir. Bunlar ən xeyirli dövrlərdirsə Peyğəmbər s.ə.v onları şahidlik etməsi ilə, deməli bunlar hər tərəfdən xeyir içərisindədir bu ümmətlər, bu insanlar, bu sələflər. Və onların da hər bir xeyirlərindən biz özümüzə bir xeyir, bir pay götürməliyik. Və buyurur ki, Şeyx Hafizallah, əvvələn əzkuru haləhum mə'al Qur'an-ı Kərim. Və deyir, ən birinci onların halı Quran-ı Kərimlə olan halları. Yəni, Quran-ı Kərimə qarşı olan halları, davranışları necə idi? Quran-ı Kərimlə necə davranırdılar? Kəmə tə'ləmunə Ramadana min xüsusiyyətihi ənə ənzəlallahu azze və cəllə fihil Qur'an. Qaləallahu azze və cəllə. Və deyir ki, bilirdiyiniz kimi Ramazanın ən böyük xüsusiyyətlərindən biri də odur ki, Allah subhanətə Allah Quran-ı Kərimi, Quranı bu ayda nazil etməsidir. Necə Allah subhanətə Allah buyur ki, Şahru Ramazan əlləzi unzilə fihil Qur'an hudən linnəsi və bəyyinəti minəl hudə vəl furqan. Bu Ramazan ayıdır ki, Allah subhanətə Allah, o Ramazan ayıdır ki, hansı ki, Allah subhanətə Allah bu Quranı bu ayda nazil etmişdir, insanlar üçün hidayət olsun deyə və bütün hidayət yolunu insanların haqqı bilib əməl etməsi üçün, haqqı görüb ardıca getməsi üçün bütün dəlilləri ilə, haqqı batildən ayrıda biləcək dəlillərlə inmişdir bu Quran-ı Kərim. Ləmmə alimə sələfi rahiməhullah. Təalə bi'azimi minnətilləhi aleyhim bir Ramadan və bil Qur'an. İhtəmə bil Qur'an fi Ramadana ənayətən xassən ləm yəkun ihtə yəhmilunəhə yəhmilunəhu min qabil. Və deyir, sələflər Quranın əzəmətin və Ramazanın əzəmətin bildiyindən dolayı və bunun Allahdan böyük bir nimət olduqlarını bildikdən dolayı Qurana və Ramazana böyük əhəmiyyət, böyük önəm verərdilər. Və bu o demək deyil ki, onlar yəni Ramazandan əvvəl, öncə Quranla ehtimal göstərməzdilər. Xeyr, ehtimal göstərərdilər, maraq ayırardılar. Daim Quran onların yəni qayıdış yeri idi, düsturu idi. Lakin buna rəğmən Ramazanda olan inayətləri, Ramazanda olan baxışları, Qurana qayıdışları, Quranı tədəbbür etmələri, Quranla yəni günlərinin keçirilməsi daha çox idi. Baxmayaraq ki, il boyu da Quranla məşğul olardılar. Və lakin Ramazan gələndə bu daha da artardır. Necə Peyğəmbər sallallahu aleyhi və səlləmin qızı Fatimə radiyallahu anhə radiyallahu anhə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm
ona xəbər vermişdir ki, ölüm ayağında olarkən Peyğəmbər sallallahu ona xəbər vermişdir ki, və hər il Cəbrayıl ona əleyhissalam ona Quranı ərz eləyərdi bir dəfə və vəfat etdiyi il Peyğəmbər sallallahu 2 dəfə ərz etmişdir. Və bu da Ramazan ayında olmuşdur. Yəni bu Peyğəmbər sallallahu yoludur ki, Ramazan ayında Quranı nədir? Cəbrail əleyhissalamla oxuyar və başqa aylarda Cəbrail əleyhissalamla Quranı oxumazdır. Öldüyü il isə, vəfat etdiyi il isə Cəbrail əleyhissalamla Quranı 2 dəfə oxumuşdur. Və fi hədisin İbn Abbas ənə müdarisəti kânət beynəhu və beynə Cibril وكانت ليلا دلت هذه الأحاديث وهذه الآثار على استحباب تلاوة القرآن ومدرسته في الليل. Və İbn Abbas radiyallahu anh buyuruyor ki, Peyğəmbər sallallahu aleyhi ve sellemlə Cəbrail aleyhissalamın Quranı tədris etmələri gecə vaxtı idi. Gecə baş verərdi. Bu hədislərdən çıxan fayda da odur ki, xoşlanan odur ki, Quranı gecə oxumaq və gecə tədəbbür etmək, tilavət etmək daha yaxşıdır. قالوا لأن الليلة تنقطع فيه الشواغل ويقبل القلب وفكر على تلاوة القرآن الكريم ve tedəbbürü. Çünki gecə vaxtı işlər kəsilir, insanın bütün işləri tamamlanır və insanın qəlbi yönəlir Quran tilavət etməyə və təfəkkür etməyə və düşünməyə. Necə Allah Subhanahu buyurur: "İnnə nəşiətəl leyli hiyə əşəddu vat'an və aqvamu qiylə." Gecə nədir? Yəni gecədə oxunan, gecənin qaranlığında oxunan Quran başa düşmək üçün, anlamaq üçün daha yaxşıdır. Çünki insanın məşğuliyyətdən, insanı Qurandan ayıracaq fikirlərdən, ticarəti, evladı, heyvanatından daha uzaq olur. Hamısını onların səhmana saldıqdan sonra isə ibadətə, Qurana yönəlir. Necə İbn Rəcəb rahimehullah buyurur ki: "Və kana ba'du sələf yaxtumu fil qiyam Ramazan fi kulli sələsələyin." Bəzi sələflər Quranı Ramazanın da 3 gecəsində xətm edərdilər. Və onlar fəizə qulna ənəhu yaqra Quran fi kulli sələsələyin. Yəni onlar hər biri deyir ki, yenə nədir? Quranı 3 gecədə oxuyardılar. Yəni hər bir gecəyə 10 cüz oxuyardılar. Və ba'duhum fi kulli səbə. Və onlardan bəziləri 7, bəziləri 10. Və kânə sələf yətəvəllən fi Qur'an fi şəhr Ramazan fi salat və qeyr. Və həmçinin onlar Quranı Ramazanda, namazda və qeyri-namazda oxuyarlar. Fəkanu yəqra'un Qur'an fi salatin və yatilunha. Və deyir sələflər Quranı Ramazanda oxuyar və namazlarında oxuyar və onları uzun oxuyardılar. Və kânə Nəbi sallallahu aleyhi ve sellem yatilu qiraətə fi qiyam Ramazan bil-leyl əksər min qeyri. Peyğəmbər sallallahu aleyhi ve sellemin Ramazanda qiyamda oxuduğu və uzatdığı, çox uzun oxuduğu başqalarından daha çox idi. Başqalarının yəni edə bilməyəcəyi, oxuya bilməyəcəyi qiraəti Peyğəmbər sallallahu aleyhi ve sellem özü oxuyardı. Və qad salləməhu Huzeyfətə leylətən Huzeyfətü leylətən fi Ramazan fəqara bil-Bəqrəti thumma Nisa thumma Ali İmran la yemurru bi ayətin fiha təxfifən illə isti'az və la yemurru bi ayətin fiha talab və raca'a və rahmeten illə səəl qala fələmmə sallə rək'atayn ca'ahu Bilal fəəzənəhu bis-salatil fəcr. Və buyurur ki, Huzeyfə radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellem gecə namazını vəsf edərək buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem başladı Quran oxumağa, Bəqərəni, sonra Nisə, sonra Əl-İmran surəsini oxudu. Elə bir ayə yox idi Peyğəmbər sallallahu əleyhi və səlləm o ayədə qorxu ayəti keçəndə oradan Allaha sığınmasın və elə bir ayənin üstündə keçdikdə ki, orada rəhmət, ümid olduğuda Allahdan onu istəməsin və beləcə qalə fələmmə sallə rəkət 2 rükət qıldı və Bilal radiyallahu anh gəldi və Bilal radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləm azan çəkməyə icazə verdi. Yəni sübh azanı çəkməyə icazə verdi. Peyğəmbər sallallahu 2 rükətdə Bəqərəni, Nisə surəsinin Əl-İmranı oxumuşdur. Və həmçinin Əbu Zər radiyallahu anh gəlir ki, Sunnə mə'ə Rasul sallallahu aleyhi və səlləm fi Ramazana fələm yəqum bina həttə bəqiyə səb'un minəş-şəhri fəqamə bina həttə zəhəbə sulusil-leyl. Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm bərabər oruç tutduq, Ramazan orucu. Ramazanda Peyğəmbər sallallahu aleyhi və səlləm bərabər oruç tutduq. Fələm yəqum bina həttə bəqiyə səb'un minəş-şəhri. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, 7 gün qaldıqda bizə qiyam etdi, yəni namaz qıldırdı. Fəqamə binə həttə zəhəbə sulusil-leyl. Bizə deyir, nə vardı? Elə namaz qıldırdı ki, gecənin 3də 1-i getdi.
Sümme lem yəqum binə fis-sədisə və deyir 26 gün qaldıqda qıldırmadı, durmadı. Fəqamə binə fi xamsə və 25 gün qaldıqda qıldırdı. Təzədən namaz qıldırır Peyğəmbər sallallahu əleyhi və səlləm. Hətta zəhəbə şatrul leyl, hətta gecənin yarısı getdi. Fəqultu ya Rasulullah, ləv nəfəltə bi baqiyyətil leylətinə həzihi. Və dedim ki, Allah Rəsuluna, kaş ki bu gecəmizin bizi üçün nəfl edərdin, yəni tamamlayardın. Əkməllə salətə qiyam və taravih, gecə namazını tamamlayar və taravihi tamamlayardıq. Fəqalə sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, İnnehu men qâme ma'al imami hatta yansarife keteballahu lehul qiyamul leyl. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, kim imamla bərabər gecə namazını qılarsa, imam dönənə qədər, yəni imamla bərabər qutarıb çıxıb gedərsə, bütün gecəni ibadət etmiş sayılar. Sümmə ləm yusalli binə və ləm yəqum həttə bəqiyyət sələtun minə şəhər. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılmadı, hətta aydan 3 gün qalmayana kimi, yəni aydan 3 gün qalana qədər. Fəqamə binə fissəli 3-cü dəfə Peyğəmbər bizə namaza qıldırdı, 27-ci gecədə və cəməəhləhu və nisəhu həttə təxavvəbnə ən yəfutənə fələh. Bilə və məl-fələh, qalə suhur. Və deyir, hətta Peyğəmbər s.ə.v öz əhlin və qadınların cəm etdi və hətta biz qorxduq ki, fələh bizdən, yəni fələhə yetişməyək, yəni keçsin fələhin var. Dedilər ki, fələh nədir? Dedi, sahabə radiyallahu anh buyurdu ki, sahur. Yəni o qədər Peyğəmbər s.ə.v birinci 3 dəfə bunları sahabələrə namaz qıldırmış, birində gecənin 3də birini, birində gecənin tən yarısına qədər, axırıncı isə 27-ci gecəni isə öz əhlini oyadaraq və az qalar, yəni sahura da belə gecikməyə az qalacaq vaxta qədər Peyğəmbər s.ə.v namaz qıldırmışdır. Bu da Peyğəmbər s.ə.v-in Ramazanda və necə gecə ibadət etməsində, həmçinin Quranla çoxu oxunmasından xəbər verir. Sallə min bə'di saləti işə ilə aqrabu suhur. Yəni işə namazından sonra Peyğəmbər s.ə.v sahura ən yaxın vaxta qədər namaz qılmışdır. Və həzə yadulluna alə ənə mən sallə xalfə imamihi kutibət ləhu qiyamil leyl. Və bu da bizi yönəldir ki, dəlildir, bizlər üçün dəlildir ki, kim imamı ilə bərabər namazı qılarsa, bütün gecənin qiyamının əcri ona yazılar. Savabı ona yazar. Və həzə min fadlı qiyamı firma. Bu da Ramazanda qiyamda keçirməyin fəzilətidir. Və kənə İmamun Əhməd rahiməhullah yaxudu bi hədələdə və yusalli ma'az imam həttə yansarif və lə yansarif həttə yansarif imam. Və İmam Əhməd ibn Həmbal rahiməhullah bu hədisi götürər və buna əməl edər və imamla bərabər namaz qılar. İmam dönmədən, imam namazını qurtarmadan namazdan çıxmaz və imam döndükdə, namazı bitirdikdən sonra, qurtardıqdan sonra o da namazını qurtarar, dönərdi. Və lihəzə harasa sələf rahiməhullah alə iksər Ramadan. Və bundan dolayı sələflər, Allah onlara rəhmət eləsin, Ramazan ayında Quran tilavət etməyi, oxumağı çoxaldardılar. Və min əxbər, onlardan gələn xəbərlərdə gəlir ki, Əsvəd ibn Yazid yaxtımul Quran fi Ramazan fi kulli leylətini. Əsvəd ibn Yaziddən gələn xəbərdə buyurulur ki, o hər 2 gecədən bir, 2 gecədən bir Quranı tamamlayardı. Və kənə yənamu beynəl məğrib vəl işə. O yəni gecə yalnız məğriblə işə arasında yatar. Və həzə nomli əclə ən yəstəinə bihi aləs-salət və-işə və qiyam Ramazan. Bu da onu görə edərdi ki, gecə namazını qıla bilsin və Ramazan qiyamda keçirdə bilsin. Və kənə yaxtımı Quran fi qeyri Ramazan fi kulli sittə leyəlin. Ramazandan qeyri günlərdə isə, gecələrdə isə hər 6 gecədən bir Quranı xətm edərdi, Quranı tamamladı. Kəmə zəkartu ləkum munzu qal. Necə ki, sizlərə az öncədir xatırlatdım. Ləm yakun yəhmilunul Qur'ana fi Ramazandan qeyri günlərdə də onlar Qurandan uzaq düşməzdilər. Əksinə bu da yəni sələf salihin feilidir ki, onlar qeyri Ramazanda belə 6 günə, 6 gecədə Quranı xətm edərdilər. Lakin kanu yehtemuna fi tulil am. Onlar yəni Qurana il boyu ehtimat göstərər. Və lakin Ramazanda daha böyük xüsusiyyət, daha böyük diqqət ayırardılar. Və buyurur ki, An Vahb ibn qilə li-uxti Malik ibn Ənas İmam-ı Darul Hicrə mə kənə yeşğulu Malik fi beytihi.
İmam Malik rahimehullahın bacısından İmam Malik rahimehullahın evdə nə ilə məşğul olması barəsində soruşublar və bununla da bu qədər də kifayətlənək. Allah Subhanahu taala bizləri sələfi salihimizin yolunda olanlardan etsin və onları özünə gözəl örnək götürən və onların yolu ilə düzgün gedənlərdən etsin. Velhamdülillahi Rabbil alemin.